Paytaxtın Binə qəsəbəsində yaşayan bir nəfər Xəzər rayon polis idarəsinin 3-cü polis şöbəsinə müraciət edərək, noyabrın 10-u qəsəbə ərazisində yerləşən mağazasında naməlum şəxslərin alış-veriş edərkən ona 21 ədəd 100 dollarlıq saxta əskinas verdiyini bildirib. Şöbə əməkdaşlarının həyata keçirdikləri əməliyyat tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuşlar. 1981-ci il təvəllüdlü Gülnarə Eynullayeva, 1990-cı il təvəllüdlü Samir Fətullayev və 1999-cu il təvəllüdlü Əli Həmidov saxlanılıb. Axtarış zamanı Samir Fətullayevdən əlavə olaraq 14 ədəd 100 dollarlıq saxta əskinas götürülüb. Mağazaların birinə yaxınlaşdım. 2100 ABŞ saxta dolları verib Azərbaycan manatına çevirdim, aldım və mən çıxdım, getdim. Saxta əskinazı Binə qəsəbəsinə gətirib və müxtəlif dükanlarda onu milli pula çevirmək üçün gətirmişdi. Tanışım Samir və Gülnarə ilə birlikdə Xəzər rayon Binə qəsəbəsinə gəldik. Niyyətimiz Samirin üzərində olan saxta 2100 ABŞ dollarını müxtəlif mağazalarda Azərbaycan manatına dəyişmək idi. Faktla bağlı araşdırmalar və əməliyyat istintaq tədbirləri davam etdirilir.